Gənclər Fondunun təşkilatçılığı ilə Bakı Konqres Mərkəzində Vətən Mənə Oğul Desa adlı anım tədbiri keçirildi. Anım tədbirində Vətən müharibəsində şəhid olanların ruhu bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə gənclər təşkilatlarının nümayəndələri, könüllülər və qazilər iştirak edirdi. Xeyli sayda bir yerdə çörək kəsdiyimiz yoldaşlarımızı itirmişik. Qələbəni də qeyd edirik, anımı da hər zaman üstün tuturuq. Çünki biz döyüş vaxtı bizim üçün ailəmiz olan bir-birimiz olmuşuq. Atamız, anamız, bazı qardaş bir-birimiz olmuş. Qürurlu odur ki, 30 ildə işğalda olan torpaqları qaytardıq. Kədərli odur ki, çörək kəsdiyimiz qardaşları itirdik. Artıq bir il keçib, qardaşlarımızın yeri hələ də görsənir, heç vaxt unudulmayacaq. Tədbirdə çıxış edən Gənclər Fondunun icraçı direktorunun müavini Orxan Ərəbov qeyd etdi ki, vətən müharibəsi zamanı gənclər ön cəbhədə əsgər və zabit kimi qəhrəmancasına döyüşüb. Orxan Ərəbov bildirdi ki, gənc nəsil informasiya savaşında virtual məkanda erməni yalanlarını ifşa etməklə yanaşı, Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında da fəal iştirak edib. Mərasim çərçivəsində gənclərin və gənclər təşkilatlarının müharibə dövründəki fəaliyyətindən bəhs edən Azərbaycan Gəncliyi Vətən Müharibəsində jurnalının təqdimatı oldu. Jurnalın özü Azərbaycan ordusunun Ali Baş Komandan rəhbərliyi altında keçdiyi müzəffər-zəfər yolunda keçdiyi tarixlərdə həm ön cəbhədəki gəncliyimiz, Cənab Prezidentin özündə qeyd etdiyi kimi, bu prosesdə, müharibə prosesində ən çox yük gənclərimizin üzərinə düşdü və onlar şərəflə bu yükün qaldırdılar və bunun öhdəsindən gəldilər. Və bununla əlaqədar olaraq da gənclərimiz ön cəbhədə olmaqla yanaşı, arxa cəbhədə də təbii ki, müharibədə heç də bütün gənclərin iştirak etməli. Arxa cəbhədə həm gənclərin, ictimai fəal gənclərin, ümumiyyət tələbələrimizin, eyni zamanda ölkədə mövcud könüllü təşkilatların rəhbərləri, sədrləri, üzvləri, gənclər təşkilatlarının hər birinin vahid yumruq şəklində birləşərək həm informasiya cəbhəsində ermənilərin uydurma xəbərlərinə qarşı sosial şəbəkələrdə, dünya ictimaiyyətinin maariflendirilməsində məlumat, dolğun məlumatdan çatdırılması prosesində fəaliyyətlərini özündə əks etdirən bir məcmuə şəklində hazırlanmışdır və Azərbaycan gəncliyinin də Azərbaycan ordusu ilə birlikdə zəfərin qazanması prosesindəki rolunu özündə əks etdirən bir məzmun kimi çıxış etməkdədir. Anım tədbirində 44 günlük vətən müharibəsinə həsr olunmuş müxtəlif video çarxlar nümayiş olundu. Qarabağ bizimdir, Qarabağ Azərbaycan.